Bəli, ölkədə baş alıb gedən özbaşınaqların da biri budur. Yad bildiyiniz kimi 92-ci ildə o zaman prezident Elçibəyin fərmanı ilə həlak olan, sonra yaralı qazilərə dövlət tərəfindən müəyyən məbləğlər ayrılmışdı. Məsələn, həlak olan döyüşçülərə 11 min manat pul ödənilməliydi. Hələ də xeyli sayda qaziyə əlillik dərəcəsi verilmir. Neçə şəhid ailəsi var ki, hələ də sığorta pullarını ala bilməyiblər. Bu fikirləri Kanal 13-ə müsahibəsində tanınmış hüquqşünas vəkil Namizəd Səfərov bildirib. Hüquqşünas onu da qeyd edib ki, düşmən Ermənistanda həlak olan əskərlərin ailələrinə verilən sığorta pulları bizdə olandan bir neçə dəfə çoxdur. Ödənilməli olan 11 min manat ödənilsin. Bugün həmən 11 min bilirsiniz də 7 min dollar eləmir. Ona da bir 40 jiguli də almaq mümkün deyil. Heç onu da normal ödəməyiblər. İndi hələ əvvəllər Guinness-də statistik məlumatlar verilir ki, həmən şəxslərin pullar ödənilibdir, tamahlı tutarıbdır. Hələ böyünə kimi məlum olur ki, rəsmi qaydada bütün şəhid ailələrinə 11 minin ödənildiyi və yaxud da ki, qazilər var da, birinci, ikinci qrup əlillərdir, üçüncü qrup əlillərdir ki, onlara da müəyyən məbləqlərdə pul ödənilməlidir. Hələ ödənilməlidir, hələ bugünə qədər o məsələyə son qoyulmuyubdur. Mən hesab edirəm ki, bugün o böyük qələbiyə kölgə salmamaq üçün bu şəxslərə nəinki 11 min manat, onlara 100 min manat pul ödənilməlidir o şəhid əlillərinə, o qazilərə, qaziləri işlə təmin olunmalıdır, onlara əlillərə nəqliyyat vasitələri verilməlidir, evləri, işləri olmayan adamlara Bakı şəhərində minlərlə mənzil boşdur. O mənzillər həmən şəxslərə paylanılmalıdır. Niyə vermirlər? Mən bilmirəm, dövlətin, bu xalqın milli sərvəti ilə, büdcə vəsaiti hesabıyla tikilmiş Bakı şəhərində bu dəqiqə desəm ki, bəlkə 100 min mənzil boşdur. Ay qardaş, deyə bilərlər ki, sən artırırsan, qoy informasiya versinlər ki, 100 min deyil, 10 mindir, 10 min deyil, 50 mindir. Niyə o mənzillər bugün boş qalırlar? Axı, mənzil boş qaldıqca sıradan çıxır, öz əhəmiyyətini itirir. Bax, bu, o şəhid ailələrinə Bakı şəhərində və ya ölkənin bölgələrində niyə o mənzillər, boş mənzillər paylanılmır? Hələ onlara söz verirlər ki, onların hər birinə evlər tikəcəklər. Bugünlərdə gördünüz də, bir şəhid ailəsindən gediblər Sosial Müdafiə Nazirliyi komitəsi gedib orada deyib ki, şəhidin ailəsinə ev tikib verdik. Anası çıxdı, dedi ki, evi özümüz tikmişik. Yalnız orada 3-4 min manatlıq Sahil Babayevin təşkilatından kimsə gəlib orada 3-4 min manatlıq təmir işləri aparıbdır və evin tikilməsini öz adlarına çıxdılar. Bu biabırçılıq, belə biabırçılıqlara son qoymaq lazımdır. Son qoymaq lazımdır. Belə şey olmaz. Bu qəhrəmanların layiq olduqları mükafatları verilməlidir. Yəni düşmən ölkə dediyimiz Ermənistanda verirlər də faktiki olaraq. Bəli, onlarda verilən məbləğ bizim üçün qat-qat yüksəkdir. Bax, elə bizdə bunu demək kifayətdir ki, onlar öz şəhid olanlarına, ölənlərinə, həlak olanlarına bu döyüşlərdə verilən kompensasiya bizimkindən qat-qat yüksəkdir.